Axşamınız xeyir, hörmətli xanımlar və cənablar. 26 fevral Xocalı soyqırımına həsr olunmuş ana mərasimində başlayır. Hörmətli xanımlar və cənablar, faciə qurbanlarının əziz xatirəsini bir dəqiqəlik sükutla yad edin. Çıxış edir Üzeyir Hacıbəy adına Azərbaycan Dövlət Simfonik Orkestri. Dirijor Mustafa Mehmandarov. Qara Qarayev. Leyli və Məcnun Simfonik Bayanısı. Thank you.
Hacı Xan Məmmədov, Kəmançı və Orkestr üçün konsert, ikinci hissə, ifa edir Respublika və Beynəlxalq müsabiqələr laureatı Hüseyin Nağıyev. Thank you.
Azər Qadaşov, Xocalıya ədalət, ilk ifa. Thank you.
Azərbaycan xalq mahnısı Sarı Gəlin ifa edir Respublika və Beynəlxalq Müsabiqələr laureatı Nicat Nəsimov. Thank you.
Nəsimə haqqında dastan.